Kəlbəcər. Xəritəyə baxdıqda Azərbaycanın qərbində böyük ərazisi olan dağlıq yerdir. Yeraltı və yerüstü ehtiyatlarla zəngindir. Həmin ehtiyatlar 4 böyük qızıl yatağı, 8 filiz yatağları, 19 qeyri filiz və tikinti materiallar yatağı və 7 termal mineral sular yatağı. İndi baxaq görək bu ehtiyatların iqtisadi potensial nə qədərdir. İlk olaraq qızıl yatağı. Kəlbəcər rayonu ərazisində Söyüdlü, Qızılbulaq, Ağduzdağ və Mehmana kimi iri yataqlar mövcuddur. Məsələn, Söyüdlü qızıl yatağında yalnız qızılın həcmi 112,5 tondur. Qızılbulaqda bu 13,5 ton, Ağduzdağda isə 17,5 ton təşkil edir. Hesablanmış ümumi ehtiyat Kəlbəcər rayonu ərazisində 143,5 ton qızıl, 248 ton gümüş, 47 min ton mis, 274 min ton kükürt, 211 ton kadmi, 46 ton tellur və digər filiz faydalı qazıntılardan ibarət olmuşdur. Yeri gəlmişkən, bu metal Azərbaycanın qeyri-neft sektorunda 2020-ci ildə ixrac əhəmiyyətinə görə ikinci ən gəlirli sahəsidir. Qızılın qeyri-neft sektorunda, qeyri-neft təyinatlı məhsulların tərkibindəki ixracında əsas pay tutmağı yaxşı xəbərdir ki, bu deməkdir ki, bizim iqtisadi konyunkturaya uyğun olaraq belə bir təcrübəmiz var və artıq həmin yataqlarla zəngin olan yerlərdən Azərbaycan tərəfi, Azərbaycan dövləti istifadə etdikdən sonra qarşıdakı müddətdə bizim həmin məhsullar üzrə ixracımız daha da artacaqdır. Kəlbəcərin az qala qızıl qiymətinə tikinti materiallara ehtiyatları da var. Burada 10 milyon tonlarla həcmi hesablanmış mişar daşı, tikinti daşı, gil yataqları, ondan sonra sement xammalı, çox böyük həcmdə sement xammalı mövcud. Qiymətli bəzək üzlük daşları mövcud. Həm bəzək daşları, həm üzlük daşları, həm də əlvan daşlar yataqları mövcuddur ki, bunların bizim 93-cü ilə qədər ki, dövr üçün hesabladığımız dəyəri 50 milyard dolların üzərindədir. Diqqət çəkən məqam da var. Kəlbəcərin mineral və ya isti suları. Bu sular dünyada məşhurdur. Hələ 80-ci illərdə isti su yatağının üzərində çox böyük bir isti su zavodu fəaliyyət göstərirdi və bir günlük istehsalın həcmi 800 min litr təşkil edirdi. Eyni zamanda paralel olaraq deməli isti su üzərində bir sanatoriya kompleksi, yəni sanatoriya kurort kompleksi tikilmişdi və fəaliyyət göstərdi ki, bu kompleksin bir illik insan qəbulu 50 minin üzərində idi. Çox böyük göstərici idi. Yeri gəlmişkən, uzun illər Kəlbəcərdə çıxan sulardan biri Cermuk adı ilə erməni brendi kimi təqdim edilib. Məsələn, Ukraynada Cermuk qrup tərəfindən qablaşdırılaraq alıcılara təklif olunan suların qiyməti 20, 23, 28 Ukrayna qrivnisi olub. Bu da təxminən 1 manat 70 qəpikdir. Kəlbəcərin bu həmin təbii suları Çexiyanın məşhur Karlovvari tipli mineral suyu ilə eyni sayılır. Bu da mineral suyun qiymətləndirilməsi. İndi baxaq qızıl, tikinti materialları, mineral sular və turizm sahələrinin ümumiləşdirilməsində iqtisadi potensiala. Kəlbəcərdə hasilat sənayesinin inkişafını və xüsusilə prioritet olaraq emal sənayesinin inkişafını təmin edə bilsək, artıq burada söhbət 10 milyonlarla deyil, 100 milyonlarla dollar daxil olmalarından gedə bilər və turizmin inkişafı, sağlamlıqla bağlı olan turizm segmentinin inkişafı mən hesab edirəm ki, daxili turizm industriyası nöqteyi nəzərdən olduqca bu bölgədə perspektivli görünür. Eyni zamanda bu yeni iş yerləridir. Sosial nöqteyi nəzərdən tarazlı inkişafın xeyli dərəcədə təmin olunmasıdır. Bir məsələ maraq çəkir. Azərbaycanın hərbi, diplomatik və ya başqa sahələrdə güclü siyasəti ilə Kəlbəcər Azərbaycanındır, Qarabağ kimi. Amma bu dövrə qədər Kəlbəcər də işğal altında idi. Təbii sərvətləri saydığımız bu qədər gəlirli sahələri Ermənistan talamışdı. 30 ilə yaxın bu işğalçılıq, talançılıq məsələsinə görə Ermənistanı cəzalandırmaq məsələsi var. Yəni, reparasiya.
Ve burada reparasiya müxtəlif formalarda ola bilər, aktiv formasında ola bilər, maddi vəsait formasında dəymiş zərər geri ödəsin. Kompensasiya bildiyiniz kimi yalnız maddi resurslar vasitəsilə ödənilir. Eyni zamanda demək restitusiya eyni ilə geri qaytarma demək məsuliyyətidir. Və satisfaksiya isə ictimai formada üzr istəyərək bu hadisələri təkrar etməməsinə söz verməsi demək formasıdır. Və bugün bu təzminatların geri alınması mexanizmlərinə gəldikdə isə biz Ermənistana qarşı ad hoc, yəni müvəqqəti yaradılmış tribunalların yaradılmasına təşəbbüs göstərilə bilər. Yəni bu tip tribunallar BMT-nin Baş Assambleyasının qərarları əsasında təşkil oluna bilər. Reparasiya ilə təzminatların alınması məsələsi tarixdə olub. Məsələn, keçmiş Yugoslaviya, Ruanda, Sierra Leone, Livanda işğalçıların təzminatı məsələsi beynəlxalq hüquq müstəvisinə çıxarılıb və təzminatlar da ödənilib.